Salam uşaqlar. Bugünkü dərsimizdə termokimyəvi tənliklər üzrə hesablamalar aparacağıq. Gəlin birinci məsələnin şərti ilə tanış olaq. Verilmiş reaksiya tənliyinə əsasən reaksiyanın istilik effektini hesablamaq tələb olunur. Məsələdə verilmiş reaksiya tənliyinə əsasən həmin bu reaksiyanın istilik effektinin qiymətini hesablamaq tələb olunur. Şərtdə eyni zamanda reaksiyaya daxil olan maddələrin və reaksiya məhsulunun əmələ gəlmə istiliyi göstərilir. Deməli, kalsium oksidin əmələ gəlmə istiliyi 635 kilojoul bölmol, karbon qazının əmələ gəlmə istiliyi 393 kilojoul bölmol və kalsium karbonatın əmələ gəlmə istiliyi 1207 kilojoula bərabərdir. Deməli, bu reaksiyanın istilik effektini hesablamaq üçün biz əmələ gələn maddənin əmələ gəlmə istiliyindən, yəni reaksiya məhsulunun əmələ gəlmə istiliyindən, reaksiya daxil olan maddələrin, reagentlərin əmələ gəlmə istilikləri cəmini çıxmalıyıq. Bunun üçün gördüyümüz kimi reaksiya məhsulumuz kalsium karbonatı, onun əmələ gəlmə istiliyindən çıxırıq reagentlərin əmələ gəlmə istiliklərinin cəmini. Və nəticədə həmin bu reaksiyanın istilik effektinin müsbət 179 kilojoula bərabər olduğunu hesablamış oluruq. Məsələ 2. 89,6 litr hidrogen yandıqda 968 kilojoul istilik ayrılır. Hidrogenin yanma reaksiyasının termokimyəvi tənliyini tərtib etmək tələb olunur. Məsələn, şərtini reaksiya tənliyinin üzərində qeyd edirik. Şərtə əsasən 89,6 litr hidrogen yandıqda 968 kilojoul istilik ayrıldığını bilərək verilmiş reaksiyanın istilik effektini hesablamaq tələb olunur. Deməli, şərtə görə 89,6 litr hidrogen yanmışdır və bu qədər istilik ayrılıb. Bəs nəzəri cəhətdən gördüyümüz kimi 2 mol hidrogen reaksiyaya daxil olubdur. Bütün qazların isə 1 molu bildiyimiz kimi 22,4 litr həcm tutur. Bunu bilərək biz 1 mol 22,4 litr həcmi vururuq hidrogenin mol miqdarına, yəni 2-yə. Beləliklə tənasübü qururuq. 89,6 litr hidrogen yandıqda 968 kilojoul enerji ayrılırsa, bəs 2 mol hidrogen yandıqda, yəni 2 vurulsun 22,4 litr hidrogen yandıqda nə qədər enerji ayrılır? Bunu hesablamaq üçün tənasübü həll edirik və cavabın 484 kilojoula bərabər olduğunu görürük. Beləliklə, 2 mol hidrogen oksigendə yandıqda 484 kilojoul enerji ayrıldığını hesablamış olduq. Məsələ 3. Verilmiş termokimyəvi tənliyə əsasən 0,2 mol alüminium yandıqda neçə kilojoul istilik ayrıldığını hesablamalıyıq. Reaksiyanın şərtindən gördüyümüz kimi 4 mol alüminium oksigendə yanan zaman 3350 kilojoul enerji ayrılır. Sual olunur, bəs 0,2 mol alüminium yandıqda nə qədər enerji ayrılacaq? Bunun üçün yenə də reaksiyanın tənliyinə əsasən tənasüb qururuq, verilənlərə əsasən. 4 mol alüminium yandıqda 3350 kilojoul istilik ayrılır. 0,2 mol yandıqda isə x kilojoul enerji ayrılır. Və burada tənasübü riyazi yolla həll edib 0,2 mol alüminium yandıqda ayrılan enerjinin 167,5 kilojoula bərabər olduğunu hesablamış oluruq. Məsələ 4. Verilmiş termokimyəvi tənliyə əsasən 67,2 litr karbon qazı almaq üçün nə qədər istilik və nə qədər kalsium karbonat tələb olunur. Reaksiyanın tənliyindən gördüyümüz kimi 22,4 litr karbon qazı ayrılan zaman 179 kilojoul enerji udulur. Bəs sual olunur, 67,2 litr karbon qazı alınarsa bu zaman neçə kilojoul enerji tələb olunur? Tənasüb qururuq. 22,4 litr karbon qazının alınması üçün
179 kilojoul enerji tələb olunursa, 67.2 litr karbon qazını almaq üçün x kilojoul enerji udulur. Tənasübü riyazi yolla həll edirik və bu enerjinin mənfi 537 kilojoula bərabər olduğunu görürük. Məsələnin şərtində ikinci sualda qoyulur. Deməli, reaksiya zamanı 537 kilojoul enerji udularsa, bu zaman neçə qram kalsium karbonat parçalanır? Bunun üçün yenə də tənasüb qururuq. Nəzəri cəhətdən gördüyümüz kimi 100 qram kalsium karbonat parçalanması üçün 179 kilojoul enerji tələb olunursa, bəs 537 kilojoul enerji udulan zaman neçə qram kalsium karbonat parçalanır? Yenə də tənasübü həll edib müəyyən edirik ki, 537 kilojoul enerji udulan zaman 300 qram kalsium karbonat parçalanır. Məsələ 5. 1 mol rabitənin qırılması və ya 1 mol rabitənin əmələ gəlməsi üçün tələb olunan enerji rabitə enerjisi adlanır. Bunu bilərək verilmiş reaksiyanın istilik effektini hesablamalıyıq. Deməli, məsələnin şərtinə görə verilmiş bu reaksiyanın istilik effektini hesablamaq tələb olunur. Bunun üçün bizə reaksiyaya daxil olan maddələrin rabitə enerjisini və eyni zamanda reaksiya nəticəsində alınan maddənin molekulunun yaranması üçün tələb olunan rabitə enerjisinin qiymətləri lazım olacaq. Hidrogen-hidrogen arasında olan rabitə enerjisinin qiyməti 436 kilojoul bölü mola bərabərdir. 2 xlor atom arasındakı rabitə enerjisi 242 və hidrogen ilə xlor arasında olan rabitə enerjisi isə 431 kilojoul bölü mola bərabərdir. Reaksiyanın tənliyini yazırıq. Deməli, 1 mol hidrogen, 1 mol xlorla reaksiya daxil olaraq 2 mol hidrogen xlorid alınır. Bu zaman reaksiyanın istilik effektini hesablamaq tələb olunur. Artıq biz bilirik ki, reaksiyanın istilik effektini hesablamaq üçün reaksiya məhsulunun rabitə enerjisindən reaksiyaya daxil olan maddələrin, yəni reagentlərin rabitə enerjilərinin cəmini çıxmaq lazımdır. Bunların ədədi qiymətlərini yerinə qoyuruq. Deməli, reaksiya məhsulunun rabitə enerjisi 431 kilojouldur. Bu zaman mütləq əgər əmələ gələn maddənin formulunun qarşısında əmsal varsa, bunu nəzərə almaq lazımdır. Rabitə enerjisini həmin formulun qarşısındakı əmsala vururuq və çıxırıq reaksiyaya daxil olan reagentlərin rabitə enerjilərinin cəminə və hesabladıqda bu reaksiyanın istilik effektinin müsbət 184 kilojoula bərabər olduğunu görürük. Cavab müsbət olduğu üçün deməli reaksiya ekzotermik reaksiyadır. Verilmiş reaksiya tənliyinə əsasən X maddəsini müəyyənləşdirək. Bu məsələnin şərtinə görə biz bu reaksiyaya daxil olan X maddəsinin formulunu tapmalıyıq. Bunu tapmaq üçün biz tənliyin sağ və sol tərəfində olan atomların sayını bərabərləşdirməliyik. Sol tərəfdə oksigen atomlarının sayı məlumdur. Bu 10-dur. Deməli, sol tərəfdə, tənliyin sol tərəfində oksigen atomlarının sayı 10-a bərabər olduğu üçün sağ tərəfdə də 10-a bərabər olmalıdır. Deməli, 4 oksigen atomu burada, 6 oksigen atomu da buradadır. Deməli, oksigen atomlarının sayı bərabər olduğundan X maddəsinin tərkibində deməli, azot və hidrogen atomları var. İndi bunların sayını müəyyənləşdirmək lazımdır. Nəzərə almaq lazımdır ki, X maddəsinin qarşısında 4 əmsalı var. Azot atomlarının sayını hesablamaq üçün sağ tərəfdə olan azot atomlarının sayını əmsala bölürük. Deməli, 4-ü 4-ə böldükdə burada 1 azot atomunun olduğunu görürük. Hidrogen atomlarının sayı isə 12-dir. Həmin bu atomların sayını X maddəsinin qarşısındakı əmsala bölürük. 12-ni 4-ə bölürük və hidrogen atomlarının sayının 3 olduğunu tapırıq. Bunu da azot atomunun yanına yazdıqda həmin maddənin NH3, yəni amonyak olduğunu
görürük. Reaksiyon tənliyini bu cür tərtib edirik. Amonyakın oksigendə yanma reaksiyasının tənliyidir. Tənliyi yazırıq və əmsallandırırıq. 6 mol. Su hidrogenimiz oldu 12. Bura qoyuruq 4. Azotumuzun sayı oldu 4. Və nəhayət sonuçda sağ tərəfdə 10 oksigen atomun olduğunu bilərək sol tərəfdəki oksigenin qarşısında 5 əmsalını yazmaqla reaksiyanın əmsalını da tamamlamış oluruq. Bugünkü dərsimizdə kimyəvi reaksiyanın istəyik effektini hesablanmasına dair bir neçə məsələnin izahlı həlli ilə tanış olduq. Sağ olun, növbəti dərsdə görüşənə dək.